Əməkdar artist Nüşabə Ələsgərli qızı Nigara toy edəcək. Toy avqustun 2-sində baş tutacaq. Şəhər restoranlarından birində keçiriləcək məclisə şov biznes nümayəndələri dəvət olunub. Qeyd edək ki, Nigar Türkiyə vətəndaşı Doğanla ailə qurub. Cütlüyün toyu pandemiyaya görə ötən il Türkiyədə baş tutub. Nigar diasporla iş üzrə dövlət komitəsində çalışırdı. O 2019-cu il dekabrında Doğanla nişanlanıb.